Şuşa Qarabağın dünəni, bugünü, sabahı layihəsi. Miflər. Qurd qadın. Azərbaycanda qədim dövrlərdən əkinçilik aparıcı sahə olmuşdur. Əkin sahəsində məhsul artımı üçün əsas şərt torpağın nisbətən keyfiyyətli şumlanması idi. Azərbaycanın əkinçilik üçün yararlı olan torpaqlarında taxıl zəmilərinin becərilməsi o qədər də zəhmət tələb etmirdi. Bu, hər şeydən əvvəl torpağın məhsuldarlığı ilə əlaqədardır. Taxılın əkilib becərilməsi, döyülüb yığılmasında ağac, daş və qismən də sümük alətlərdən istifadə edilmişdir. Taxılçılıq təsərrüfatında yerli taxıl növləri və ənənəvi əkinçilik üsulları üstünlük təşkil edirdi. Azərbaycanda sarı buğda, qurbəni, Qarabağ buğdası, ağ buğda, qara arpa, qılıcı arpa növləri əkilib becərilirdi. Qədim zamanlarda başqa ölkələrdə olduğu kimi, Azərbaycanda da dəni xüsusi dən daşlarında həvəngdə əzib üyüdürdülər. Sadə dən daşlarından əl dəyirmanına keçid təkcə texniki tərəqqi olmayıb, həm də əkinçiliyin inkişafı ilə bağlıdır. Orta əsrlərdə su dəyirmanı ilə eyni quruluşda olan yel dəyirmanı işlədilmişdir. Azərbaycanın bir çox bölgəsində olduğu kimi, Qarabağ bölgəsində də taxılçılıq geniş inkişaf etmişdir. Qədim tarixə malik olan bu sahə ilə bağlı bir çox əfsanələr, lətifələr, miflər mövcuddur. Bunlardan biri Laçın rayonunun Bağazim kənd sakini 1934-cü il təvəllüdlü Əhmədov İsa Səttaroğlu tərəfindən söylənən mifdir. Bizim cəmaatdan bir nəfər gedirmiş Qarabağ tərəfə. O danışırdı ki, dəyirmana dən aparırdım. Gördüm, arabanın üstündə bir nəfər oxuyur. Bir müddətdən sonra nətər oldusa, bu oxuyan yoxa çıxdı. Yaxınlaşdım dəyirmana, gördüm həmin arabacı buradadır, taxıl boşaldır. Dedim ki, əmi, bayaq oxuyan kim idi? Dedi ki, bala, mən idim. Dedim, onu bir də oxuyarsan, ürəyim rahatlasın. Dedi, yox bala, o bir eşq idi, məhəbbət idi, gəldi də, getdi də. O kişi nağıl elədi ki, bir gün dəyirmana dən gətirmişdim. Dedilər ki, gecə burada biz dən üyüdə bilmirik. Soruşdum, niyə? Dedilər, bura kimsə gəlir, ondan xəmir yoğurur, çörək pişirir, çıxıb gedir. Bunlardan icazə aldım, gecəni burada qaldım. Dəyirmanın qapısını bir az açıq qoydum. Özüm də gizləndim bir küncdə. Gördüm, qurt dərisində bir qadın gəldi. Dərini üstündən atdı, başladı xəmir yoğurmağa. Mən dərhal arxadan bunu qucaqladım, ayağımla itəliyib qurt dərisini atdım ocağa. Qadın dedi ki, ay aman yandım, ay xaray yandım. Dəri tamam yanana qədər mən onu tutub saxladım. Dedi, Allah sənə insaf versin. Məni bihörmət eləmə, başıma gələn əhvalatı sənə danışacağam. Mənə bir əba ver, bürünüm ona. Çuxan vardı, deyir. Çıxartdım çuxanı, büktüm buna. Dedim, indi söyləyə bilərsən. Söylədi ki, mən gecə lüt çölə çıxmışdım. Çölə çıxanda üstümə dəri attılar. Qoşuldum qurtlara, düşdüm çöllərə. Qurtlarla gəzdim. Onlarla ayaqlaşa bilmirdim. Ayağımın altı gəzməkdən qabar bağlamışdı. İndi o vaxtdan bu səmtə gələndə o qadın yadıma düşür. Bircə dəfə oxuyuram, ondan sonra ruhum ölür, oxuya bilmirəm.